Avropanın qol muzeyi qalereyaya xoş gəldiniz. Sizi son turda vurulmuş qollarla tanış etməyin vaxtı gəldi. Başlayaq elə İtaliya A seriyasından. Səfərdə qələbə qazanan Juventus düz 33 oyundur ki, heç-heçə etməməklə maraqlı bir rekorda imza atdı. Onun yaxın izləyiciləri Roma ilə Napoli isə gözlənilmədən xal itirdi. Bu tur həmçinin Atletico Madridin çalışdırıcısı Diego Simeone-nin oğlu Giovanni Fiorentina-nın qapısına dubl etməklə yadda qaldı. İspaniyada 20-ci tur aparıcı klubların xal itirmələri ilə yadda qaldı. Maçın ilk dəqiqələrindən 10 nəfər azlıqda qalan Sevilla-nın yeganə qoluna isə Stefan Jovetic imza atdı. Luis Suarez isə adaşının rəhbərliyi etdiyi komandanı oyunun son dəqiqələrində məğlubiyyətdən xilas etməyi bacardı. Bundesliga-nın 18-ci turunda Bayern Münhen yenə də qələbə qazanmaqla şəriksiz liderliyini davam etdirir. Heç yaxın izləyicisi Leipzig də rəqibi məğlub etmək baxımından ondan geri qalmır. Thomas Tuchel'in rəhbərliyi etdiyi Borussia Dortmund isə Mainz-la səfərdə gözlənilən 3 xal əvəzinə 1 xalla yetinib. Fransa Liqa 1-də isə Monaco Paris səfərində Bernardo Silva'nın son dəqiqə qolu ilə məğlubiyyətdən xilas olaraq liderliyini əlində saxlamağı bacardı. Amma Leonardo Jardim'in rəhbərliyi etdiyi komanda bundan sonra liderliyi Nizza ilə bölüşmə məcburiyyətində qaldı. Bu turun qolları elə bu dəqiqə ekranlarınızda. Hollandiya Eredivisiyasının ilk 3 pilləsində qərarlaşan komandaların heç biri bu tur büdürəmədi. Hücumçusu El Gazi ilə yollarını ayıran Ajax-la Feyenoord isə doğma meydanda azarkeşlərini sevindirdi. PSV isə rəqib meydanda qapısında bir qol görməsinə baxmayaraq minimal hesabla qalib gəlməyi bacardı. Yeri gəlmişkən Herakles'in yeganə qoluna isə Qarabağın sabiq oyuncusu Samuel Armenteros imza atdı. Portuqaliya çempionatında isə turnir cədvəlinin lideri Benfica Vitória Setúbal'la səfər maçında gözlənilmədən büdrədi. Bu isə son turda qalib gələn, onun yaxın izləyiciləri Porto ilə Sporting'in ona daha da yaxınlaşmasına gətirib çıxardı. Gəlin, qolları izləyək. Liderin məğlubiyyəti onu qara-qara izləyən klubların xal etkisi. Bütün bunlar və daha artığı Belçika çempionatında yaşandı. Elə isə ekranlarımızda qollar canlansın. Yunanistan çempionatının son turunu heç-heçələr turu adlandırsaq, yəqin ki, yanılmarıq. Lider Olympiakos qələbə qazanmaqla liderliyini daha da möhkəmləndirsə də, onun yaxın izləyiciləri qələbə özünə həsrət qaldı. Gəlin, gözəl Elladada vurulmuş gözəl qolları izləyək. Qalereyamız bu həftə üçün artıq bağlanır. Gələn həftə bizə baş çəkəcəyiniz ümidi ilə sizdən ayrılırıq. Salamat qalın.